narkotik tərkibli bitkiləri əkib becərən şəxs ifşa edilib. Xaçmaz rayon polis şöbəsinə Nərəcan kəndi ərazisində meşəli sahədə külli miqdarda çətənək kollarının əkildiyi barədə məlumat daxil olub. Həmin ünvan dərhal nəzarətə götürülüb. Həyata keçirilən əməliyyat nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan rayon sakini Azad Cəbiyev iş başında, yəni çətənək kollarına qulluq edən zaman saxlanıb. Əraziyə baxış zamanı ümumi çəkisi 140 kiloqram olan 97 ədəd çətənə bitkisi, 1 ədəd müvafiq sənədləri olmayan ov tüfəngi və 4 ədəd patron aşkar olaraq götürülüb. Saxlanılan şəxs ifadəsində törətdiyi əməli etiraf edib. May ayında nəşə toxumları tapmışdım. Meşə ərazisində yer açdım. Nəşə toxumlarını ora əkdim. 100-ə yaxın kol oldu. 14 sentyabrda mən onları yığmağa gitmişdim. Bu zaman polis əməkdaşları oranı aşkar etdilər. Və mən öz ov tüfəngimi götürüb qaçarkən onlar məni saxladılar. Faktla bağlı Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Azad Cəbiyev təqsirləndirilən şəxs qismində istintağa cəlb olunub.